Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müğənni Şəbnəm Tovuzlu İsraildə konsert verəcək. Sənətçi konserti tək yox, digər Azərbaycanlı müğənni Elvin Babazadə ilə birlikdə verəcək. Biqaz bildirir ki, bu barədə manşet aza danışan İsraildəki Azərbaycanlılar Şəbnəm Tovuzluya qarşı üsyan ediblər. Bizim içimiz burada qan ağlayır. Hər gün şəhidlərə, şəhid tabutlarına baxıb ağlayırıq. Şəbnəm də bura konsertə gəlir. Ayıb deyil, sən pulunu almışsan, sənə nə var gəlirsən. Biz sənin bura gəlməyini istəmirik. Səni İsraildə tanıyan var. İsraillər üçün gəlmirsən ki sən, Azərbaycanlılar üçün gəlirsən. Biz də istəmirik. Ayıbdır. Şəhidlərin ailələrindən utan. Biabırçılıqdır. Konsert 21 sentyabrda İsrailin Aryuda şəhərində restoranda baş tutacaq.